Rayonlarda sahipsiz itlərin yaratdığı təhlükə haqqında dəfələrlə çəkib göstərmişik. Elə ötən gün Mingəçevirdə qadına sahipsiz itin hücumu ilə bağlı sujeti təqdim etdik. Ancaq təəssüflər olsun ki, bu problem ölkənin əksər şəhərlərində, hətta kəndlərində də yaşanır və problem həllini tapmadıqca biz də çəkməyə çıxış yolları axtarmağa çalışacağıq. Növbəti sujetimiz Şəkinin Baş Laiski kəndi və Oğuz şəhərindən olacaq. Burada da günü-gündən artan sahipsiz itlər sakinlər üçün çox böyük təhlükə mənbəyinə çevrilib. Baş Laiski kənd sakinləri canlarından ehtiyat edirlər. Sakinlər kənddə küçəyə çıxa bilmirlər. Səbəb isə artan sahibsiz itlərdir. Kəndin mərkəzində özlərinə məkan salan səllim itlər buradan keçən həm böyük, həm də uşaqlara hücum çəkir. İt əlindən çıxa bilmirik kəndə. Məsələn, məktəbin qabağıdır, mağazinlərin qabağıdır. Uşaq göndərə bilmirik, uşaqlara hücum çəkir. Yəni bu iş haqqında nəm toxca saxlaya bilmirik, malqaramızın dalca gedə bilmirik, narahat oluruq. Yoldaşımın ayağından dişdikdə mən ora gedən kimi o itlər hamısı tökülüb mənim üstümə. Mən qocadamam özümdəki axsıyıram, gedə bilmirəm, qaça bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, o itlərə bir çare mümkün eləyin. Bu azmış kimi sahibsiz itlər səbəbindən kəndlilər malqaralarını otlağa göndərə bilmir. Çünki hər fürsətdə səllim itlər malqarıya hücum çəkir. Sakinlər itlərin ev heyvanlarını da tələf etdiyini deyirlər. O gün mənim hinimi dağıdıb 10 dənə toyuğumu aparıb itlər. Sürü şəklində olub həyətə girib gecə vaxtı. 10 dənə toyuğumu dağıdıb aparıb. Belə ziyanlıqdır da biz də o toyuqla, cücə ilə, malla, qara ilə, deyirik ilə dolanırıq. Mənim nəvəm var idi, əmsöyünə gidiydi. Bir vaxt xəbər elədilər ki, nəvan it tutuqdu. Heç də uşağın qıçını dağıdı orasına. Heç nə aparıb gedib Şəkidə iyri zat vurdurub eləyib, uşağı getirib gəldilər. Eyni vəziyyət Oğuz rayonunda da yaşanır. Rayonda artan sahibsiz itlər sakinlər üçün təhlükə mənbəyinə çevrilib. Xüsusən də məktəblər üçün bu problem daha ağır nəticələr yaradır. Balacalar böyüklərdən fərqli olaraq özlərini müdafiə etməkdə çətinlik çəkirlər. Bu it əlindən biz də bezmişik, uşaqlar məktəbə apara bilmirik. Hamısı itlər yürürlər uşaqların üstünə, neçəsi tutulurdu burada. Da bezirik da, biz da mümkün deyil. Az yaşlı uşaqlara hücum çəkir, yəni onların məktəbə gediş gəlişində problemlə narahatçılıq yaradırlar. Yəni bununla bağlı bir tədbir görülməlidir ki, uşaqlara hücum çəkib, uşaqları tutmasın, yəni itlər. Rayon sakinləri dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini, lakin heç bir nəticə əldə edə bilmədiklərini deyirlər. Xahiş edirəm ki, bunlarla bir tədbir görülsün. Sahibsiz itlər üçün bir hansısa bir sığınacaq deyimmi, nəsə bir olsa daha yaxşı olardı. O heyvanlar da heç olmasa bir baxan olsaydı yaxşı olardı. Bu qaydada isə, necə deyim, təhlükə mənbəyidir, xəstəlikdir. Məktəbin yanında, bizim bu üç nömrəli orta məktəbin yanında, tam orta məktəbin yanında bir dəstə sahibsiz it var ki, uşaqlar hər gün aparıb, valideynlər itlərin dərdindən, işdən gücdən olaraq aparıb məktəbə ötürür, məktəbdən götürürlər. Məsələ ilə bağlı Oğuz rayon icra hakimiyyətinə də müraciət etdik. Bu problemlə bağlı bir neçə heyvan sığınacağına müraciət olunduğu və qısa zamanda problemin konkret olaraq həll olunacağı vurğulanıb. İctimai Şurada məsələyə baxdıq və belə qərara gəldi ki, Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyinin, yəni Aqrar Xidmətlər Agentliyi var. Həmin agentliyə müraciət eləyək və onlardan xahiş eləyək ki, rayondakı vəziyyəti nəzərə alaraq bura xüsusi dəstələr göndərsinlər. Hər halda güman eləyirik ki, bu məsələyə baxırlar. Onu da qeyd edək ki, son bir ay ərzində təkcə Oğuz rayonunda 30-dan artıq it dişləməsi halı qeydə alınıb. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, İlham Əhmədov, Talih İbrahimov, Şəki, Oğuz.